Her vaxtınız xeyir olsun, aziz radio dinləyiciləri, Cənub TV, Cənub Radiosu yenə də efirdədir. Bu, hər zaman olduğu kimi yenə də bizim musiqili qonağımız var. Çox sağ ol, qabağı deyə versin mənə. Bizim musiqili qonağımız var. Dünənləri eksklüziv olaraq Bakıdan buyurub bizim həmin qonağımız. Dünənləri Lənkəranın Şığakaran kəndində. Mən onu Polakda toyuna deməli uğramışam. Elə bir bizə qalıblar axşam. Mən ona xahiş eləmişim ki, bir gün evə gec ged və səhər bizim qonağımız var. Çox gözəl bir xanımdır. Çox gözəl bir xanım. Təvazükar bir xanım. Özünü sevdirməyə bacaran bir xanım. Mən o xanım haqqında bircə kəlmə desəm, bəlkə də məni işdən çıxardılar, amma yenə də deyirəm, bircə kəlmə desəm siz biləcəksiniz ki, o xanım kimdir? O xanım Lala Məmmədova, Lala Məmmədova. Lala xanım, xoş gördük sizi. Necəsiz? Bu sözlərdən sonra əla. Hə, çox sağ olun. Telefon zəngimiz var. Xahiş edirəm bir dənə bağlantı. Alo. Alo. Salam əleyküm. Salam əleyküm. Necəsiz? Çox sağ olun. Xanım, özünüzü təqdim edin. Mənim adım Kifayət hərdən birdir. Hə, Kifayət hərdən bir. Kifayət hərdən bir xanım. Nə sualınız var bizim qonağımıza? Bilirsiniz, mən Sümveri şəhərdən bir baxıram. Hə. Sualım da budur ki, siz nöşöz veriş bizə Lalə Məmmədova çağırmırsınız. Mən dedim ki, siz hərdən bir xanım, biraz hərdən bir, biraz radyoya xod verin. Biraz radyoya kalonkalardan yaxın eləşim ki, səsi eşidəsiz də. Bizim elə qonağımız elə Lalə Məmmədovadır də. Çoxdan da Cavad Rəcəbov eşitmirik biz. Aa, bizim Cənub zonasının kralı Cavad Rəcəbov elə burada salamlayırıq. Bəd demək istəyirəm ki, Cavad Rəcəbov elə demək bizim verişdə artıq 3 dəfə qonaq alıb elə siz xahiş eləb xətta balacaq gözləyin elə Cavad Rəcəbovdan bu anda bir gözəl mahni gəlsin. Nə gözəldir toy bu satın sədası, qoy çalınsın tazə bəyin havası. Bada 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 denən mübarək olsun, mübarək olsun. Bu Cavad Rəcəbovdan balaca, Cənub zonasının kralından balaca bir mahni gəldin. Alo, alo, bəs bu vaxta kimi siz daha kimi çağırmamışsınız veriş bizə? Siz verişdə nə, prodüser işləmək, siz nə fikiriniz, kimi çağırdım, kimi çağırmadım, nə istəyirsiniz? Sualınızı verin də. Sualım budur da, bu vaxta kimi çağırmamışsınız veriş bizə? Məsələn, kimdə indi nə bilim, Arzu Rızaevi. Aa. Nəş bu vaxt deyəcək Arzu Rızaevi öz verişinizə çağırmırsın? Sən anket doldurursan burada, sualı mən sualı verdi. Bunu niyə çağırmırsan, onu niyə çağırmırsan? Gəz oradan. Lalə xanım, belə bir sual verim sizə. Dünənlərim mən toyda sizə, o Şığakaranda toyda sizə yaxınlaşıb sizi mən bugünkü verişə davət eləyəndə sizə dedim ki, mən sizi radio verişinə davət eləyirəm, təbii ki. Siz də maşallah Pirçoskan izadı düzətmişsiniz özünüzə belə maket, sizi burada kim görür ki? Kim nə lazım, işçilərdə hamısı gəlirlər həbədə. Hə, çox sağ olun, onun telefon zəngimiz var. Bir radioda istəyirsiniz. Alo! Alo! Bəli? Salam əleyküm. Salam, buyurun, dayı eşidirik. Dayıdır, Məlahət xanımdır. Məlahət qardaş. Üzr istəyirəm, Məlahət xanım. Buyurun, buyurun, Məlahət xanım, buyurun. Lala xanıma əlbəttə ki, sualınız olar sizin, eşidirik. Bəli, buyurun. Sən bir dəqiqə deyən qardaşım. Alo. Eşidirik də. Mənim sualım Lala xanımadır. Buyurun, Lala. Eşidirik. Məlahət qardaş. Bəli. Eşidir, Lala xanım eşidir. Lalə xanım, bəli. Bir dənə zəhmət olmasa o aparıcıdan soruş gör. Bu veriş həftədə neçə dəfə olur? Bu veriş həftədə neçə dəfə olur? Bu ne Lalə xanım, niyə zor? Siz elə mənə qoşaq var. Bir dənə saxla. Çata bilmirlər. Bəli. Alo. Bəli. Sənlə soruşan oldu bugün aynəçəsidir. Özü üç köpüylik göy qutabı kimdən salmışsın ortaya. Baxışsa axı vaxta yaman çox otdağım düşürsən ha. Mən nə dedim? Görüşü qutar. Gəl tofiyin tükanının qabağında söhbəti çürüdək. Mən neyinə demiş sizə? Alo, alo, Məlat, Məlat, Məlat xanım. Məlat qərdəş. Əlbəttə ki, fikir vermək lazımdır Lala xanım. Hər bir şey əladır, hər bir şey süper dərəcədədir demək olar ki, verişimiz öz ahirindən davam edir. Mən istəyirəm elə bu anda, elə bu anda istəyirəm ki, yenə də bir... Bizə SMS-lər də gəlir sizin haqqında. Lənkəran şəhərinin Lüvəsər kəndindən yazırlar ki, yarım saatlik palatqada neçə oxuyarsınız? Yarım saatlik palatqada şəhərdəkindən də baha oxuyur. Yox, palatqa özü elə yarım saatda
bağlanacak, bitəcək. Yarım saatlik nəzər palatka bilir. Qaxma, malı qaxma. Şəhərdəkinə baha gedirəm. Baha gedirsiniz. Aha, əla, mən yenə sualı davamını vermək istəyirəm. Lala xanım, görürsünüz ki, insanlar var ki, Lola yox, Lale. Müğənnilər var. Müğənnilər var ki, çıxırlar efirə. Boş-boş danışırlar. Aha. Boş-boş. Siz çıxırsınız evə, efirə. Efirə. Boş-boş danışmırsınız. Niyə? Çünki mənim oxumağa mahnım var da, o bizlərin oxumağa fərqi başlı bir əsərləri yoxdur. Çox sağ olun, görürəm ki, çox boş-boş danışdıq. Mən istəyirəm bir dənə alo deyəm. Alo! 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 Bəli! Salam, Melikim. Buyurun, xanım. Alo! Buyurun, xanım. Xanım deyil. Bahadır dayıdır. Bu, oradan bu arvatanın kişilərin səsi niyə qarışır bu? Mən üzr istəyirəm, Bahadır dayı, bizim hətta biraz balaca problem verir, mən hərdən bir səsləri qarışdırıram. Buyurun, Bahadır dayı, buyurun. Lale xanıma buyurun, nə sualınız var? Bəli, mənim Lale xanıma bir xahişim olacaq. Buyurun. Zəhmət olmasa, Lale xanım, əgər mümkündürsə, əgər səsiniz yerindədirsə, bir dənə o məktəb illərindən bir boğaz oxuyardınız. Əla, süper, süper. Lale xanım, sizdən... Məktəb illəri... Ömrümün ən şirin duygulu qayğısız günləri Hər anı bir ömrə bərabər sihirli günləri Ən təmiz arzulu günləri Məktəb illəri Ömrümün ən şirin duygulu qayğısız günləri Hər anı bir ömrə bərabər sihirli günləri Ən təmiz arzulu günləri Axır ki, bir yaxşı sual verən oldu mənə Bəli Qardaşa qardaş, mən çox üzrü istəyirəm Zəhmət olmasa, imkan verin Lale xanım özü oxusun, siz niyə onun yerini oxuyursunuz? Siz nə danışırsınız? Məncə ağzımı açdım burada. Lala xanım özü oxudur da. Da, məni də yox da. Mən Lale xanımın səsini dənizin dibində də olsa tanıyaram. Sizdən çox xahiş edirəm. İmkan verin, qoy Lale xanım özü oxusun. Yaxşı, buyurun Lale xanım. Məktəb illəri, ömrümün ən gözəl şirin çağları, İnstitut illəri, ömrümün ən şirin yadda qalan günləri. Necədir, xoşuza gəldi? Hə, baba, başqa məsələ. Mən deyirəm, Lale xanım bu məlahətli səsini heç deyilə səhv eləmək olmaz. Öpürəm, öpürəm sizi. Çox sağ ol, Lale xanım, çox sağ ol. Siz də sağ olun. Lala xanım, mənə yeri düşmüşkən belə bir sual verim sizə. Sizin bir mahnınız var, o bayaq oxudunuz da, bu məktəb illəri. Bu elə sizin bir mahnı deyəndə elə sizin bir mahnınız var da, bu məktəb illəri də, ondan başqa mahnınız var sizin. Elə səni kimi aparıcıların sayəsində axıda bir dənə mahnı qalacaq, qoxma. Ona görə də, alo! Alo! Alo, zənglər deyəm, nəsə hamısı bilirsin. Alo! Bəli, alo! Buyurun, xanım. Natasha! Sağ ol. Zoo, tanımadı. Ki? Zoo, kifayət xala qızı. Sərfinə, tınış. Çiş qardaş, vəziyyət səhv, çünki ney? Çimi qonağı, vəzi. Alo. Nətəsə? Sağviş, sən necəsən, vəziyyət necədi? Şükür. Qonağımız da tanıdın da. Zoo, bir mədəkə. Qonağın ay gündür. Sən bu, sizə nə olub, bu səsləri bu günlərə hamız qarışdırırsınız. Ay gündə Lala xanımdır, Lala, Lala. Lala, hansı Lala? Lala, o məktəb illəri mahnı hondir? Ha. Əb Lala, Zoya, bir dəqiqə. Çiçir. Bir dəqiqə, Zoya. Nə istəyirsən? Lala'dan soruş. Gör, ay günə Namik nəyə görə ayrılıb. Gələn verişə söz verirəm. Sən işin gücün qutarı. Sən işin gücün qutarı. Nə? Bışı kim bu çoğun? Nə işin? Gelişində gücünlə məşğul oldu, ay günlə kim kimindən ayrılım, sən nəyə qalasın mı? Qardaşı necədir səni? Elmə dükkan qabağına görüşəsin, onun ağzına gələn deyərim ona. Yaxşı. Lala xanım. Bəli. Belə bir sualla bir dəstən müraciət edəyim, ən-ənəvi bir sual. Ən-ənəvi bir sualdır. Bu, təbii ki, ən-ənəvi sualdır. MMS-lər də... Bayaqdan diyanmadan gəlir, amma vaxt yoxdur mən onu oxumağa. Bu yaxınlarda
Eurovision yarışması başlayır. Eurovision. Ha, her ayda, ayda da o ildədir. O ildədir. İldə bir dəfə olur. İldədir. Ha. Ha. İldə bu Eurovision yarışması olur. Her defa birini seçirlər, yollayırlar ora. Mənim zənnimcə, mən düşünürəm ki, ora bu defa ən layiqli iştirakçı kimdir? Sizsiniz. Bu düzdür. Bilirsən, böyük məmnuniyyətlə gedərdim ora. Çox sağ olun. Ona görə də telefon zəngimizə. Alo. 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 Buyurun hanım, buyurun. Bağışlayın, narahat eləyirəm. Buyurun. Yo, narahat eləmirsiniz. Xoşdur, buyurun. Aha. Desən xəttə asılı. Bəli. Böyle de sualınızı verin de ha. Aa, sualım yoktu ki. Ben hiç zeyn vurursan ki. Necə mən zeyn vurdum dedim, bağışdım, narahat edirəm. Siz de dediniz, xoşdur. Yatmağa yer axtarsan sen. Ona bizim yüz dedik sizden. Telefon xatımıza yenə də zəngimiz var. Alo. Alo. Bəli. O siz dün Ənəri Ləvəngin reseptini demişdiniz. Bir de onu təkrar eləyin. Ha, o bazar günləri yemək verir ki, o başqa deyil. Bu bu zəng vuranda Fred üzrə bir maraqlı kim nəyə görə zəng vurdu? Alo, alo, dinə zəngimizə. Alo. Alo. Buyurun. Salam, necəsiniz? Sağ olun, çox sağ olun. Mən Lalə xanım, sizin qonağınızı salamlayıram. Lalə xanım, salam, necəsiniz? Çox yaxşısınız, necəsiniz? Alo. Bəli. Necəsiniz? Yaxşı. Lalə xanım, siz məni tanıdınız? Yox, deməyin ki, keçən həftə siz mənlə şəkil çəkdirənlərdən birisiniz. Alo. Bəli. Siz məni tanıdınız? Yox. Siz görmürsünüz, siz necə tanıdınız? Siz də interesli adamsınız. Vallahi elə deyənlər olur. Sonra deyirəm, harada görmüşəm? Deyir, bir ay bundan qabaq falan tədbirdə səndə şəkil çəkdirmişdim. Elədir. Ay, Lala xanım tanıdınız da. Yanınızda da siz bir toydaydınız. Qalaşadlıq sarayında. Aha. Lan qarada qalaşadlıq. Ki, bəli, bəli. Mən də sizə yaxınlaşdım ki, Lala xanımı üzr istəyirəm, sizinlə şəkil çəkdirmək olar. Mən kranda. Siz də dediniz ki, əlbəttə olar. Son bir şəkil çəkdirdiyi. Ha, ha, ha. Alo. Yanınızda ha, işte. Ha, ha, Sony, Sony, Sony nədir? Verişimizin vaxtı azdır. Ha, bu sualı nədir? Bəli. Bəli. Mən sonra fotoqrafa pulu vermişəm, Lala xanım. Aha. İndi sizdən bir xahişim var. Bəli. Mən pulu vermişəm, amma şəkili götürməmişəm. Siz o fotoqrafı tanımırsınız? Yox, hardan tanıyıram? Görsəydiniz, deyirdim, bizim də şəkilimizi götürərdiniz. Ah hanım, ah hanım. Ay, kes onu oradan. Ha, ah hanım, sizin işi gücü yoxdur. Kes onu oradan. Sizdə başqa işləri yoxdur o şəkildən başqa. Lazımsa gəlib kömək eləyə bilərəm. Çox sağ olun zənginizə görə. Zənginizə görə nə idi? Bilirsən sən. Çox sağ olun. Çox sağ olun verişimizə gəldiyiniz üçün. Çox maraqlı, çox belə. Alo. Siz hələ xəttə qaldı. Ayken, mən çox maraqlı söhbətlər apardıq. Çox qəşəng, doğrudan da həqiqətən mənə ləzzət elədi ki. Alo. Sizin. Ha, kəsin biri oradan da. Çox maraqlı söhbətlər apardıq. Qız yazıldı, əziyyət çəkib qalıb xəttə salana salana onu kəsin. Mənim onun fikrini, onu kəsəcəyir oradan. Mənim suallarıma çox gözəl cavab verdiyiniz üçün, çox cavablandırdığınız üçün. Kinə bəl səni, kinə. Kin sırtına kinə işte. Bış ki buçuk nəni. Onun orada niyə kəsə bilmirsiniz siz? Mən indi kəsəcəyim. Alo. Alo. Mən sizə çox sağ ol deyirəm, amma bütün nervi əsəblərimi oyandırdın sən özən. Allah sənə lənət eləsin, bütün əsəb sistemlərin qarşısını mənə bir də təzimi göstərdi Allah xanım. Alo. Özəm mənə təzimi. Sən zərbə deyil. Sənə Allah lənət eləsin, mən necə əsəbləşdir, hədər yerə mənə əsəbləşir deyirsən. Alo. Dək, beşi kim beş olur? Alo. Bu qədər adam sırtıq olar, mən... Alo. Təzimiz azar, dər, yüreğimə qara. Get, sən nə istəyirsən daha? Mənim bütün... Maf elədim mənim oyunları. Bunu zadində götürəmişəm. Bunu mənim hara salım bunu indi. Alo, səsiniz bir deyil. Buyurun bir dənə mahnı oğlum, xayiş eləm, xayiş eləm. Mənə onu kəsin də orada, bütün... Buyurun bir dənə mahnı ifə eləyin Lala xanım, buyurun, buyurun. Alo.